mesela xüsusi bir şey desen yoktu yani, xüsusi bir təsirat yani azadlığa çıkmağından bağlı. Qeyri-adi heç olmadı. Düz gözləmirdim. Ama ya xəbər eşidəndə də yani belə adi qarşıladımda. İlk xəbəri necə eşitdiniz? Təsiratlarınızı da eşitdiniz? Məhbuslar dedilər. Televiziyada bir də radioda eşitmişdilər türmədə. Sizin adınızı deyildiyimi? Hə, televiziyada 3 nəfərin adı çəkilmişdi. Mənim, Əlməlimin, bir də Bayramın. Ama bizə məhbuslar gəldilər dedilər. Tam olaraq neçə il? Tam olaraq neçə il orada qaldın içəridə? Ümumilikdə 5 il 10 ay. Necə keçir sənin üçün? Ümumilikdə götürəndən arama. Qeyri-adi heç nə yox idi. Əvvəlcədən təsəvvür etdiyimdən yəni daha çətin deyildi. Bundan sonra necə davam edəcəksən, nələr eləmək istəyirsən? Yəni belə fikirləşmisən mi bu barədə? Yəni konkret belə deyim də, yəni mən gələcəkdə bunu eləyəcəm, bunu eləyəcəm və ya bunu eləməyəcəm deyib, yəni gələcəyə nəzər nəsayət hərəkət azadlığını məhdudlaşdırmaq istəmirəm, amma yəni istənilən halda mübarizənin avanqardında olacağım. Bu ümumiləşdirmə lazım idi elə bizə. Ətlə bağlı sizə sual vermək istəyirəm. Özünüzmə müraciət etdiniz? Yox, mən ümumiyyətlə, nə mən, nə ailə üzvlərim. Hətta yəni mənə təklif olmuşdu ki, ailə üzvlərim, vəkillərim müraciət eləmişdim, eləsinlər. Mən onlara bildirmişdim ki, yəni əgər mənimlə bağlı ailə üzvlərim və ya vəkillərim müraciət eləsin, yəni mənim münasibətim çox sərt olacaq buna. Bəs bir şey soruşum sizə. İçəridə, yəni türmə, həbsxanada sizə münasibətiniz gəlməsi? Administrasiyanın səviyyəti münasibəti çox normal idi. Yəni hörmətlə davrandırdılar. Ümumilikdə götürəndə məhbuslarla münasibət normal idi. Sadəcə bəzən həm məhbusların, həm də administrasiyanın iradəsi xaricində belə deyim, daha güclü, əlləri daha artıq yerlərə çatan bəzi nöqtələrin, bəzi qurumların deyək, onların belə deyim, başlatdığı proseslər var idi. Yəni mən onu istəyirdim ki, hə, çox ciddi təzyiq var. Amma sırf penitensiyar xidmətinin 13 saylı cəsəmə müəssisəsinin əməkdaşları, administrasiyası yəni normal, hörmətlə davranırlar. Ümumiyyətlə, əfət düşəcəyinizi gözləyirdiniz? Gözləmirəm, konkret gözləmirəm.